Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Ziyafət Əskərovun qardaşı işdən çıxarıldı. Səbayran İcra Hakimiyyəti başçının müavini vəzifəsindən azad edildi. Xələf Xələfov nazir müavini postunu itirdi. Xətai rayon tibbi sosial ekspertiza komissiyasının sədri Əli Əskərov tutduğu vəzifədən azad edilib. Əli Əskərov öz istəyi ilə vəzifəsindən getdiyini təsdiqləyib. Xətai rayon tibbi sosial ekspertiza komissiyasının sədri Əli Əskərov tutduğu vəzifədən azad edilib. Əli Əskərov öz istəyi ilə vəzifəsindən getdiyini təsdiqləyib. O vəzifəsindən getməsinin səbəbini açıqlayıb. Sabiq sədr bildirib ki, təqaüd yaşına çatmağına hələ 3 il qalmasına baxmayaraq öz istəyi ilə işdən çıxıb. Stat. Mən uzun illər müalicə həkimi işləmişəm. Təsadüfən Xətai rayon tibbi sosial ekspertiza komissiyasının sədri vəzifəsinə təyin almışdım. Hesab edirəm ki, komissiyanın işi işlənləsi deyil, nifrət olunmalı bir sistemdir. Qismət elə idi, iş elə gətirdi ki, gəlib burada da çalışdım. Əli Əskərov bundan sonra fəaliyyətini həkim kimi davam etdirəcəyini də istisna etməyib. Hələlik heç yerdə çalışmıram, qismətimi gözləyirəm. İnşallah hər şey yaxşı olacaq. Qeyd edək ki, Əli Əskərov Azərbaycan Milli Məclisinin sədrinin birinci müavini Ziyafət Əskərovun qardaşıdır. Bakıda Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri Şurasının 39-cu iclası başlayıb. Toplantıya Xarici İşlər Naziri Elmar Məmmədyarov sədrliyidir. İclasda təşkilatı üzv ölkələrin yüksək səviyyəli rəsmilərinin rəhbərliyi etdiyi nümayəndə heyətlər iştirak edirlər. Xatırladaq ki, bu ilin iyulun 1-dən Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatına Azərbaycan sədrliyidir. Ölkənin təşkilata sədrliyi bağlantılar vasitəsilə ticarətin gücləndirilməsi şüarı altında həyata keçirilib. Azərbaycanın sədrliyi dövründə Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı regionunda və onun hüdudlarından kənarda inkişafa və ticarətin gücləndirilməsinə töhfə vermək məqsədi ilə Bakıda Nəqliyyat, İnformasiya və Kommunikasiya Texnologiyaları üzrə nazirlərin iki icrası müvafiq olaraq bu il oktyabrın 25-də və dekabrın 4-də keçirilib. Ümumilikdə Azərbaycan sədrliyi zamanı Xarici İşlər Nazirləri səviyyəsində görüş də daxil olmaqla 4 nazir, 21 tematik işçi qrupunun və xüsusi işçi qruplarının iclasları keçirilib və fəaliyyət planları qəbul edilib. Həmçinin ondan yuxarı Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının əlaqəli orqanlarının toplantıları, təlim proqramları, seminarlar və digər tədbirlər təşkil olunub. Bundan əlavə Azərbaycan sədrliyinin müraciətləri əsasında Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının işinin səmərəli olması məqsədilə müvafiq qiymətləndirmə sənədləri hazırlanıb. Azərbaycanın Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatına sədrliyi dekabrın 31-də başa çatacaq və sonra Bulqarıstana keçəcək. Qeyd edək ki, Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Türkiyə Respublikasının təklifi ilə 1992-ci il iyunun 25-də İstanbul bəyannaməsinin imzalanması ilə yaradılıb. Hazırda təşkilatın 12 üzvü var: Azərbaycan, Albaniya, Ermənistan, Bulqarıstan, Yunanistan, Gürcüstan, Moldova, Rusiya, Rumıniya, Serbiya, Türkiyə və Ukrayna. Ha belə 14 dövlət və 4 təşkilat da Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatında müşahidəçi statusuna malikdirlər. Səbai rayon məhkəməsi dekabrın 13-də Reallıq info saytının həbsdə olan redaktoru İkram Rəhimovun şikayətinə baxıb. Hakim Nurəddin Bağırovun sədrliyi etdiyi heyət şikayəti rədd edib. Səbai rayon məhkəməsi dekabrın 13-də Reallıq info saytının həbsdə olan redaktoru İkram Rəhimov şikayətinə baxıb, hakim Nurəddin Bağırovun sədrlik etdiyi heyət şikayəti rədd edib. Şikayət İkram Rəhimovun evində avtomobilində axtarış aparılması, götürmənin həyata keçirilməsi, kompüter və telefon yaddaşına baxış keçirilməsi ilə bağlı olub. Jurnalist məhkəmədə həmin prosedurların qanuniliyini mübahisələndirib. Onlar İkram Rəhimovun da prosesdə iştirak etdiyini bildirib. Qeyd ediblər ki, jurnalist saxlanılma şəraitindən narazılıq edib. Şərait yaxşı deyil, həm də bilavasitə istintaq aparan qurumun nəzarətində saxlanılıram. İkram Rəhimovun sözlərinə görə davamlı tənqid etdiyi Mətbuat Şurası onun barəsində 2016-cı ildən dəfələrlə Baş Prokurorluğa Dövlət Təhlükəsizliyi Xidmətinə müraciət edib. Həmin vaxtlar mənzilinə basqın olduğunu, kompüter və digər əşyalarının aparıldığını bildirən jurnalist basqının da onun fəaliyyətini məhdudlaşdırmaq planının tərkib hissəsi olduğunu vurgulayıb. O, həbs edilməsindən bəri onunla bağlı həyata keçirmiş bütün hüquqi prosedurların qanunsuz olduğunu deyib və məhkəmədən şikayətinin təmin olmasını xahiş edib. Hakim Nurəddin Bağırovun sədrlik etdiyi heyət isə şikayəti rədd edib. Qeyd edək ki, İkram Rəhimov oktyabrın 26-sında Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları tərəfindən saxlanılıb. O, Cinayət Məcəlləsinin 182.2.1 və 182.2.2-ci maddələrində nəzərdə tutulmuş cinayətlərin törədilməsində şübhəli şəxs kimi saxlanılıb. İkram Rəhimov ittihamları rədd edir. Səbai rayon icra hakimiyyəti başçısının müavini Abid Əliyev vəzifəsindən azad edilib.
Səbail rayon icra hakimiyyəti başçısının müavini Abid Əliyev vəzifəsindən azad edilib. Bununla bağlı rayon icra hakimiyyəti başçısı Vüqar Zeynalov müvafiq əmr imzalayıb. Vüqar Zeynalovun digər əmri ilə həmin vəzifəyə Vüqar Şıxəmmədov təyin olunub. O, bundan öncə Mədəniyyət və Turizm Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri vəzifəsində çalışıb. Xələf Xələfov nazir müavini postunu itirdi. Sabiq müavin Nazirlər Kabinetinin aparatına rəhbərlik edəcək. Xarici İşlər Nazirinin müavini Xələf Xələfov tutduğu vəzifəsindən azad edilib. Dekabrın 13-də Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Baş nazir Novruz Məmmədov Xələf Xələfovun Nazirlər Kabineti aparatının rəhbəri təyin olunması haqqında sərəncam imzalayıb. Xələf Xələfov 1997-ci ildən Xarici İşlər Nazirinin müavini vəzifəsini tuturdu. O, həmçinin Xəzər dənizi məsələləri üzrə yüksək səviyyəli işçi qrupda Azərbaycan Respublikasının səlahiyyətli nümayəndəsi idi. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.